Hər vaxtınız xeyir olsun. Xüsusi xəbərin sevimli izləyiciləri, bu gün yenə sizinlə möhtəşəm bir qonağı dinləyəcəyik. Çünki Azərbaycan səhiyyəsinin daha bir canlı əfsanəsi qonağımızdır. Bir çoxlarımız revmatizm, revmatizm olmuşam kimi fikirləri eşidirik, amma bu xəstəlik nə qədər aktualdır və onun haqqında hansı yeni biliklər, innovativ informasiyalar var, bu barədə öyrənəcəyik. Qonağımızı sizə təqdim edim. Azərbaycan Tibb Universitetinin Daxili Xəstəliklər kafedrasının professoru, tibb elmləri doktoru, Azərbaycanın əməkdar elmi xadimi və ən vaciblərindən biri Azərbaycan revmatologiya assosiasiyasının sədri professor sahib musayev qonağımızdır. Professor xoş gəlmisiniz. Çox sağ olun. Təşəkkür sağ olun, edirəm. Salam salonda dedim, professor, bu revmatizm, revmatizum deyir, kimin diz ağrıyır, deyir, revmatizizm xəstəliyi ilə əziyyət çəkirəm. Kürəyə ağrı deyir, ağrıyır deyir, revmatizizm xəstəliyi ilə əziyyət çəkirəm. Nə qədər aktualdır bu xəstəlik indi? Deməli bu xəstəliklər olduqca aktualdır. Bəşər Tarixin ən qədim xəstəliklərindən biridir reumatik xəstəliklər. Reumatizm qədimdən indiyə qədər ayr ayrı-ayrılı ədəbi xülasələrdə öz əksini tapır. Qeyd etmək lazımdır ki, reumatizm terminini Galen və Hipokrat irasından bu günə qədər ayr ayrı-ayrılı deməli bütün həkimlər tərəfindən əhalı arasında geniş yayılıb. Onlara görə bu tarixi bir termindir. Roma kütlə, iltabı kütlətizm axma deməkdir. Galen və Hipokrata görə belə e, deməli təsəvvür yaranardı, güya ki baş beyində iltabı kütlə toplanır və bədənin müxtəlif yerlərini axır, ürəyə, ürəyi zədəlir, oynaqları zədəlir. Lakin bu gün bu termin bu vəziyyətdə istifadə olunmur. Reumatik xəstəliklər ən geniş yayılmış, həm ailə büdcəsinə, həm dövlət büdcəsinə ziyan vuran geniş spektrli patoloji prosesləridir. Belə ki, təsəvvür edin ki, oynaq ağrısı ilə müşayyət olunan 200-ə qədər xəstəlik var. İndi bunu araşdırıb vaxtında diaqnozu qoymaq nə deməkdir? Reumatik xəstəliklər həm cəmiyyətə, həm ailə və dövlət büdcəsinə ən ciddi ziyan vərən bir patoloji prosesdir. Bu nə deməkdir? O deməkdir ki, reumatik xəstəliklərə tutulmuş insanlar Hətta bu xəstəliklərin bəziləri bu gündə Nobel mükafatı qrafasındadır. Tamamilə axıra qədər öz həllini tapmamışdır. Belə ki, birləşdirici toxumanın difuz xəstəlikləri, sistem qırmızı qurdəşənəyi, progressivləşən sistem sklerozu, reumatoid artriti, sistem vaskulitləri, hələ mən artrozları, yəni oynaqların degenerativ xəstəliklərini demirəm. Demək olar ki, 30 yaşından sonra elə bir insan olmaz ki, onda bir reumatik xəstəliyin bir əlaməti olmasın. Nədir, 60 rəqəsir? yaşından sonra da demək olar ki, əhallər, oynaqlar əhəl... yorulur, bezir, deməli oynaqlarında həm iltabi, həm degenerativ xəstəliklər. İltabi xəstəliklər xarici mühit müxtəlif amillərin təsirindən təsərrür təsir edirsiniz. Məsələn, ən canban gənclərdə, məktəb illərində, sonra erkən yaşlarda ən çox iltihabı reumatik xəstəliklərə baş verir. Bunlardan birini göstərməkdir reumatik qızdırma. O xəstəlik əhalı arasında reumatizm kimi assosiasisi olan bir patoloji prosesdir. Reumatik qızdırma beta hemolitik streptokoklar tərəfindən, yəni o başlayıcı xəstəliyin əlaməti angina. Yəni o qızdırmada tə... ağrının səbəbi angin olar. Bəli angin adıdır. Yani. Orda e, infeksiya agentinin toksinləri bədənə yayılır və ayrı -ayr toxuma və strukturlarda iltihabi proses yaradır. Digər xəstəliklərdən o, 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 oynaqların degenerativ xəstəliyi, ən çox professional faktorlarla idmançılar arasında, sonra yaşa dolduqca insanlarda qırdağın destruktsiyası baş verir. Yəni onun qidalanması pozulur. Ona görə də oynağın e, deməli elastikliyi, hərəkiliyi azalır. Bu isə e, çox zaman vaxtından erkən ələlliyə səbəb olur. Yəni bu xəstələr oldukça vaxtında nəzarətdə olmalıdır. Elə Professor, məsələn, oynaq ağrıları, kürəkdə və yaxud da dizdə ağrılar olanda el təbabətindən ya hansısa adı məşhur olan masajları çəkirlər, ağrı keçir, ağrı, belə deyək də, ağrı keyir, ya da ki, kimsə isti duz qoyur, kimsə istiləşdirir və ağrı keçir və bunu unutdular növbəti dəfə ağrıyana qədər. Təs bu müalicə olunmayan oynaq ağrılarının fəsaddarı nə ola bilər? Təsəvvür edin ki, bu olduqca Çox ciddi bir sual qoyursunuz siz. Məsələ, araşdırılmamış, axıra qədər müəyyən olunmamış xəstəliyə heç bir dərman preparatı təyin etmək olmaz. Bu gün birisiniz farmakoloji bazarda milyonlarla, minlərlə, müxtəlif adlarla eyni qrupa aid xəstəliklər müalicə üçün təhsilsiz olan preparatların əksəriyyəti o xəstəliklər üçün az əhəmiyyət kəsb edir. Ona görə həkim tərəfindən axıra qədər tam araşdırılmamış reumatik xəstəliyə heç vaxt ərarə e, həkimləri və mazlar və müxtəlif e, tövsiyələr sayəsində dərman preparatı təyin etmək o xəstələrdə ciddi ağrılışmalar meydana çıxır. Məsələn misal sistem qırmızı qurd deçəni bu autoimmun xəstəlikdir. Bəzən də xəstəliyin əlaməti bir oynaq ağrısı özünü bir özə verir. Oynaqda şişkinlik, ağrı və həmin xəstəni götürüb əgər biz isti qızdırıcı və yaxud balneoloji preparatlarla birlikdə müalicə proqramı o xəsilə təyin etsək, olduqca ciddi ağrılıqlamalara gətirib çıxara bilər, hətta xəstə həyatını da itirə bilər. Yəni istiləşdirsək. Bəli, istiləşdirsək. Ona görə hər şeydən əvvəl xəstəyə həkim tərəfindən, revmatoloq tərəfindən, hətta nəzərinizə çatdırıram, revmatik xəstəliklərin diaqnozu ancaq reumatolog tərəfindən qoyulmalıdır. Nəyə görə? Bu xəstəliklər müxtəlif orqan və sistemlərin zədələnməsi ilə getdiyinə görə, məsələ xəstədə aparıcı əlamət olur ciddi qanda olan dəyişikliklər. Xəstə düşür hematoloqa və yaxud xəstəlikdə olur onkoloji xəstəliyin bir əlamətidir. Yəni bu komorbid sistem xəstəlikləri kimi özünü ifadə edə bilər. Ona görə hökmən belə oynaq ağrıları, əzələ ağrıları, sonra xarici görünən damarlarda olan dəyişikliklər, məsələ sistem vaskulitləri vaxtında müalicə olunmasa bu ciddi probleme səbəb olur. Məsələn, sadəcə deyim bu gün məm qəbulumda belə bir az rast gəlinən xəstəlik var. Eee, gecgə arteriti və yaxud xarton xəstəliyi. Xəstəlin digərlə nahiyəsində e, şişkinlənmiş arteriyalar sanki əyilmiş naqillərə bənziyir. E, Çox ciddi qan analizi xəstənin görməsi pozulmuş. Ona görə o xəstəni vaxtında bu gün biz araşdırdıq. Oftalmoloqla bir yerdə e, araşdırdıq ki, xəstəliyin səbəbi nədir? Sistem vaskulitidir, xarton xəstəliyi idi. Ya görə bu xəstəni sadəcə bir nevroloji əlamət kimi nevropatoloq tərəfindən müşahidə olunsa sumada da xəstə görməsini itirir, tam körlüklə nəzirlənir. Təsiriləsiz bu nə qədər ciddi məsələdir. Ona görə xəstəlik araşdırılmadan heç bir isidici proseduralar, xaricə çəkilən müxtəlif məlhəmlər qəbul edilməzdi. Çox təəssüf edirəm ki, son zamanlar ayrı-ayrı deməli kütləvi informasiya bir də görürsən ki, sosial, şəbəkə. sosial şəbəkədə bu maz bütün xəstəlikləri müalicə edir. Bunu bu, olaq ağırlıqla aparacaq. Tamamilə vaxtında itirilmiş vaxt xəstənin əleyhinə işlidir. Sonradan bu xəstələrə yardım etmək olduqca çətinlik törədir. Professor, çox müsahibələrinizlə tanış oldum siz gəlmədən öncə. Onlardan birində bir cümlə çox xoşuma gəldi və onu bizim izləyicilər üçün də izah etməyinizi istərdim. Deyirsiniz ki, biz həkimlər xəstəni yox xəstəliyi müalicə etməliyik. Tamamilə. Hə bu çox belə obrazlı bir fəlsəfi ifadədir. Bəli. Məsələ, xəstəni yox, xəstəliyi müalicə etsək effekt verməyəcək. Bu nə deməkdir? Tutaq ki, xəstənin dizində diz oynağında bir iltihab problemi var, şişkinlik var. Biz götürüb o dizi müalicə etsək, diz oynağı ilə özünü klinik olaraq bürüzə viren deyərdim ki 100-ə qədər xəstəlik var. Hər xəstəliyin də bu gün müasir guideline-larda həm Amerika, həm Avropa reumatoloji assosiasiyalarının guideline-larında olan araşdırmadan sonra biz o xəstəyə adekvat dərman preparatı təyin etmə ehtiyacımız var. Yoxsa oynaq şişib götür buna çox təəssüf hissi ilə qeyd etmək lazımdır bu gün. Dəfələrlə biz şahid oluruq, götürülür ambulator şəraitdə xəstənin diz oynığına müxtəlif uzunmüddətli təsir edən glikokortikoidlər təyin olunur. Aseptik şəraitdə. Bu da çox zaman infeksiyalaşır, xəstədə ciddi ağrılarlaşmalar meydana gətirir. Yəni xəstə bəzən hətta həyatını da itirə bilər. Belə bir ə, fikirlərinə də tanış oldum ki, revmatizm ayrılıqda ə, ümumiyyətlə revmatizmla bağlı bütün xəstəliklər ayrılıqda xəstəlik deyil, mütləq hansısa ümumiləşdirilmiş bir termin, ümumiləşdirilmiş termin bir əlamətdir. Yan, yan təsiridir. Yəni ayrıca onu bu, bir xəstəlik kimi qəbul etmirik. Reumatoloqa gələndə reumatoloq bizim əsas xəstəliyimizi də bilir. Deməli bu gün müasir səviyyədə Revmatizm adlı konkret xəstəlik yoxdur. Məsələn, xəstəlik təranəyəc revmatizm. Elə şey yoxdur. Həmin xəstəlik əvəllər bir 10-15 il bundan öncə bizim, eee, deməli, ədəbiyyatda, sonra bizim xəstəxanalarda revmatizm aktiv mərhələ, neçəci dərəcələrdə adlı belə bir şey yoxdur. Bu gün artıq o adlanır aktiv, kəskin revmatik qızdırma. Aydın dırmı? Bəli. Sonra eee Təsviridir. Bu 2008-ci ildə mən Yaponiyada bir halqa konfransda iştirak etdim. Maraqlı bir məsələ qoyuldu. Nəyə görə Hindistanda ee reumatizm, həmin o aktiv reumatik qızdırma daha çoxdur nəinki Yaponiyada. Belə qərarə gəldi ki, deməzsəm, bu xəstəlik çirklərlərdən də keçir. Bu mikrob beta-hemolitik streptokok ös toxinlərini çirklili əllərdən də eə bədənə keçirə bilər. Yəni el arasında düşünülür ki, e, orada soyuqdan olur. Tamam, həm soyuq, həm yeni qaydalara riayət olunmaması, həm də təbii qida şəraitiz. Ona görə məsələ Yaponiyada bu məsələ çox ciddi qoyulub. İstənilən ictimai yerlərə gedəndə kapıdan asılıbdı steril müxtəlif salfetkalar əlini silib təmizləyib sonra dəri keçirir. Professor, oynaq ağrıları olanların ən, belə deyək də, gözlədiyi fəsil yaydır, çünki yayda ağrılar bir az sənğiyir və hamı duzlu gölə gedir ki, sanki duzlu göl onları sağaldacax. Nə gözəl məsələ qoydunuz. Duzlu göl nədir? Duzlu göldən gəlmiş neşe-neşe xəstələr də dəri xərçəngi aşkar edib onkoloqa göndərmişlər. Bu nə deməkdir? Duzlu göl neft sənayesinin tutlantıları ora aparılıb o cürə buraxılır. Bilirsiniz də neftin krekingdə müxtəlif məhsullar var. 5 e, benzipirin belə bir kanserogen maddə var. 5 benzipirin. O isti günün günəş şüalarının altında qaynamış neft e, istehsalın son məhsulları isti olduğuna görə xəstə məsələ yerə ora o, o oynaq ağrıları bir qədər azalır dəfələrlə orda mən şahid olmuşam bunu tam məsuliyyətlə deyirəm. Dəri xərçəngəmələ gəlir. Həmin duzlu göldə o proseduru qəbul edən insanlar. Bu olduqca yol verilməzdi və çox ciddi bir məsələdir bu xəstəlikdən əziyyət çəkən insanlar, xəstələr daha çox talassemiya xəstəliyidir. Bəz oynaq ağrıları və yaxud da yox, deməzdim belə. Talassemiya. Sizin bir elmi, elmi işiniz var. Bəli, talassemiya. Talassemiya bu bağlıdır. bizim ölkənin deməli çox təəssüflə qeyd etmək lazımdır ki, əhalimizin 10-13 faizi beta-hematik talassemiya geninin daşıyıcısıdır. Bunda bir çox səbəbləri var. Birinci yerə durur E, kuzen niğahlar, qonlar arasında niğah. İkinci də qaddəmdə bu ölkəmizdə geniş yayılmış maliariya ocaqları olub ki, həmin o gendə mutasiyalar əmələ gətirmişdir. Ona görə beta emaletik talassemiya. E, ona görə nə yaxşı ki artıq ölkəmizdə niğahdan öncə hökmən bu genetik e, analizlərin olunması, ondan sonra həmin niğahın bağlanmasına e, icazə verilməsi bu gün yuridik e, özəlliyini tapmış bir problemdir. Evet. Professor, sadəcə həkimlərimizin şəfa yeri, pənah yeri deyilsiz, həm də ölkəmiz üçün bir assosiasiya yaratmısınız ki, bütün revmatoloqları bir çətir altında toplayıb dünyada baş verən yenilikləri müzakirə edirsiniz və təcrübələr mübadiləsi aparırsınız. Mən bilmək istərdim ki, bu qədər işin içində, bu qədər xəstənin, elmi işin içində bu assosiasiyanı yaratmaq fikri nədən gəldi və nə ehtiyacdır? Bu ondan ömürsün. gəldi ki, biz deməli hər il Avropa Antirematik Liga'nın bütün kongreslerinde iştirak edirik regular olarak. Hatta bir iki defa da de iştirak edilmişim APLAR, Asya Rematik Asosyası. Bir defa olmuşam Japonya'da, bir defa da de Tayvan'da, ikinci defa Tayvan'da. Yani orada olan o en masir tebabetin bu çetin problemlerine hesr dünya alemleri yığışırlar. Öz E, hərə öz e, deməli Təcrübəsik, effektiv maliyyə təcrübə bölüşməsi Hı -hı. gedir. Ona görə də biz qərar aldıq ki, bizim ölkədə bu məhsil səviyyədə bu assosiasiya yoxdu, biz assosiasiyan yaratdıq. İndi isə həm ne bizim assosiasiyanın hazırda indi requlyar olaraq müxtəlif e, e, deməli müzakirələr, e, ayrar çətin patoloji proseslərin araşdırılması. İndi isə biz Avropa Antirhema Arrematik Liqanın, eee, deməli e, qəbuluna sənədlərimizi vermişik. Əminəm ki, bu yaxınlarda bu da müsbət nəticələrini tapacaqdır. Beynəlxalq Elmlər Akademiyasını da həqiq gözləyirsiz. Bu da sizin elimdən bağlılığınızı göstərir. Ha, hə, Akademiyanda çox son zamanlar bir qədər e, prosedural zəifliyin məyən səbəblərdən orada da biz öz e, çıxışlarımızla xarici alimlərlə bir yilli yerdə cəhd bir mübadilə aparırıq. Ümumdünya Səhiyyə Təşkilatının və ümumiyyətlə beynəlxalq tibbət qurumlarının bütün ölkələr üçün və bütün xəstəliklər üçün nəzərdə tutduğu qızıl qaydalar var ki, tamam, o ilə. qızıl qaydalara əsasən müalicələr bütün dünyada demək olar ki, eyni aparılır. Azərbaycan iqlimi digər xüsusən Avropa ölkələrinin iqlimindən kifayət qədər fərqlənir. Ordan nəzərdə tutulan müalicələr yerli müalicələrdə nə qədər effektivdir? Onlarda dəyişim olurmu və yaxud da onların tətbiqində siz alimlər hansısa öz fikirlərinizin əlavə olunmağını istəyirsinizmi? Təbii. Məsələ bu gün bilirsiniz də bizim ölkədə ikinci belə bir iltabı xəstəliklərdən mübadilə xəstəliklər demək olar. Podagra. Mhm. Mm Podagra Yunan sözü də podos ayaq ağrı tələ tələy düşmüş ayaq. Çünki klassik variantda xəstəlik ayaq başparmağından dözülməz ağrılarla, oynaq funksiyasının itməsi ilə başlayır. Bilirsiniz ki, bizim əhali çox sevir purinlə zəngin yağlı qidaların yeyilməsi. Busa yağlı qidalar ikinci tərəfdə ikinci tərəfdən purinlə zəngin soyalı bitkilərin qəbul olunması. Ona görə bu bunu nəzərə alaraq xəstəlik beyinəq qaydline-ları təyin olundanda bu qidalardan da əhalinin çəkinməsi tövsiyə olunur. 2. Bilirsiniz bizim ölkədə çox insaliyasiya, yayda istinin çox olması, bu, bu da belə bir xəstəlik var, sistem qırmızı qurdəşinə. Həmin xəstəlinin klinik əlamətlərinin qabarır üzə çıxması, xəstələrdə ağrılışma olmasına görə beynəlxalq qaydalar nəzərə alınmaqla yerli meteoroloji və digər bu faktorlar nəzərə alınmasa bizik. Yəni həmin xəstənin müalicəsində çətinliklərlə üzləşə bilərik. Assosiasiya olaraq 2023-cü ildə fəaliyyətimizdən bizə bəhs edərdiniz. Biz hələlik bir 2 konfrans keçirmişik, həmin konfranslarda indi bu günlərdə də biz sizin televiziya vasitəsilə məqsəd qoymuşuq qarşımıza ən mürəkkəb xəstəliklərin müalicəsi, ikinci həm regional regionlara ki dəji həm də həmin xəstəliklər artıq bir qaydlayını yazmışıq. Sistem qırmızı qurdüşənin müasir müalicə taktikası indi bütün bu nazallogiyaların hamısı qarşımıza məqsəd qoyub bir-bir həm televiziya vasitəsilə əhali nəzərinə çatdıracaq, həm də praktik həkimlərə tövsiyələri təqdim edəcək. Oynaq ağrısından əziyyət çəkməyin, demək olar ki, tanışım yoxdur, Təbii. cavan və ya xodda yaşlı. Ümid eləyək ki, sizin bu kütləvi sürətdə maarifləndirmə işləriniz və həkimlərin birgə təcrübə bölgüsü bizi bunlardan xilas eləyəcək nəhayət ki professor çox istəyərdi ki assosiasiyanızın 2024-cü il üçün planlarından da bizə bəhs eləyəsiz dediniz ki regionlar, regionlara regionlara gedəcəksiniz hansı regionlara nəzərdə tutulur Bu yaxınlarda, bu yaxınlarda deməli biz üç proqramı e, ortaya qoymuşuq birinci sistem qırmızı qordaşənəyi bu yaxınlarda televiziyada reumatoid artrit bir də çox Azərbaycan populyasiyasında qardaş Türkiyədə belə bir xəstəlik var. Bir neçə adda özünü demək ədəbiyyatda var. Periodik xəstəlik və yaxud Ağdəniz qızdırması. Hı hı. Ağdəniz qızdırması. Bax yaxın günlərdə televiziyada bunu biz əhalimizin nəzərinə çatdıracağıq. Həm a həkimlər üçün, həm geniş əhali kütləsi üçün. Bir həkim kimi sizə belə bir sualım var ki, xüsusən paytaxt sakinləri və ərazimizin böyük bir qismi duzlu bir dənizin, duzlu bir gölün ətrafındadır. Xəzər bizim üçün sağlamlığımız üçün yaxşıdır, yoxsa çox gözəldir? Xəzər, Xəzər dənizi bizim üçün çox gözəldir. Xəzər dənizindən əgər planlı Meksat günlü istifadə etsək reumatik xəstələrin müalicəsində əvəz olunmaz. Lakin o duzlu göl bir də təkrar edirəm məhalimizə ora getmək olduqca təhlükəli bir məsələdir. Hətta orada ayrar insanlar kontrolsüz müalicə ə, vanaları açıblar öz yanlarından. Bu yol verilməzdi. Professor, bir də oyna ağrıları dedikdə dizlərdən danışdıq, amma ə, yenə də əksər əhalimizin əksəriyyətinin çoxunun əziyyət çəkdiriyi bel ağrıları və ə, kürək ağrıları var. Çox travmatoloqa və yaxud da ə, yəni revmatoloqa nəyə görə getmirik? Mən özümü də bu müstəhəya qamdırıram. Çox ə, çox aktual bir sual qoydunuz. Aktuallıq ondan ibarətdir ki, bel ağrısı ilə mişayət olunan çox saylı xəstəliklər var. Bunlara sero negatif spondilit artritlər qrupuna aidddir. Deməli, burada göstərməyə yolar klassik bexterev xəstəliyi ankilozlaşan spondilit artrit. Sonra belə bir xəstəlik var, psoriaz, dəri xəstəliyi. O psoriaz ilə müşayiət olunan bel ağrıları, iliosakral ağrılar. Sonra bursiolox xəstəliyi keçirən insanlarda, sonra verəm xəstəliyi olan adamlarda Görək, onurğanın tərpənməyi, ə, sonra onurğa fəqrə arası Aha. qırdaqların protruziyaları qabarması, nəzərə alaq ki, radikulit adlı diaqnoz yoxdur. Çox təəssüflü ilə qeyd etmək lazımdır. Kənç Hüsan oğlan kişi cinsinə mənsub insanlar gəlir, radikulit adında diaqnoz qoyurlar. Vaxtında o xəstəliyi aşkar etmək üçün hökmən revmatoloq baxmalıdır. Çox zaman o Ankylozing spondilit və ya otbitri xəstəliyi. O vaxtında müalicə olunmasa onurğa sütunu tamamilə bambuk ağacına bənzər. Xəstə tam hərəkətsiz vəziyyətə düşərək əlil vəziriz. olur, əlil olur. Bu xəstəlik ən çox gecə ağrıları ilə özünü qabartdır, bürüzə verir. Xəstə gecə ağrının təsiri ilə yata bilmir, durub müxtəlif hərəkətlər, fiziki hərəkətlərlə ağrını müəyyən qədər yüngülləşdirir. Ona görə bel ağrısı olan hər bir şəxs Antəlükəli cavan oğlan kişi cinsinə aid insanlar. Bu çox zaman ankilozlaşan spondilit və ya höküt bextirib xəstəlinin əlaməti kimi ola bilər ki, vaxtında bu diaqnoz qoyulsa, xəstələr uzun müddət sağlamlığını saxlaya bilər. Əks halda tam əlliliklə nəticələnir. Bəs bunların müalicə prosesindən danışaq. Müalicə taktikası yəni... hərəsindən özünə uyğun qaydlaynı var. Məsələ əgər bel ağrısı verəmlə əlaqəlidirsə mütləq. Bunu reumatoloq özü, reumatoloq psixiatrla birlikdə ancaq an ıı, sırf reumatoloji xəstəlikdirsə məsələn, ankilozlaşan spondilitlər, bu sırf reumatologiyadır. Sonra reaktiv artritlər, çox saydı reaktiv artritlər hansı ki verir ilio sakral nahiyənin zədələnməsi, bu da sırf reumatoloğun deməli müalicəsi ilə yedən mabicə, bir şeydir. Və yaxud Bizim son zamalarda çox zaman Akademik Zərifə Əliyev adına Göz İnstituta, əgər xəstələrdə uveit diaqnozu olarsa, hökmən onlar göndərir bizə ki, bu da revmatik xəstəlik yaraşdırılsın. Nəyə görə? Bax, siz verilişin başlanğıcında belə bir sual verdiniz. E, xəstəlik yox, xəstəni müalicədir. Uveit müalicə edilməyə olmaz. Amma ki, e, araştırılsa uveitlə nə səbəbidir? Məsələ, Behterev xəstəliyinin. Ona görə o xəstəliyə E, yönelmiş müalicə təbii gözdə də müsbət nəticələr verəcək. Professor e Bizim əhali dözümlü xalqdır, amma ağrıya hər adam dözə bilmir. Ona görə onurğada, beldə, kürəkdə ağrı olan kimi, qaçırıq abdektdə əlçəton olan ağrı kəsicici dərmanlara. Ağrını bir az sakitləşdiririk, növbəti dəfə daha şiddətli ağrı gəlir. Ümumiyyətlə ağrı kəsicilərin içməyi həkim nəzarəti olmadan hökumən, necə qəbul eləyirsiniz? Həkimə, məsələn, əgər xəstədə belə bir e, mədə bağırsaq sistemi tərəfindən ciddi dəyişikliklər olur. Məsələn, eroziv gastrit və ya e, mədə xorası, onun içi yəni, bağırsaq xorası. Ağrı kəsicilər, qorası, ağrı kəsicilər o xəstələrə də hətta ölüm verə bilər. Ciddi qanaxmalar verə bilər. Ona görə aptekdən sadəcə olaraq oynağım ağrıyır deyə hansısa dərman preparadını birinci buraxılması düzgün deyil. Son zamanlar SƏY Nazirliyi tərəfindən artıq deməli reseptlərin buraxılması da bu ciddi deməli şəkildə nəzarət alınacaq. Dərman preparatların buraxılması yenə yəni, xəstəliyə mi? uyğun durumu yoxsa yox. Bu ciddi nəzarətdədir. Yəni ağrıkəsicilər Nazirlik tərəfindən tənzimlənəcək, təqdir verilməyəcək. Bəli, bəli. Heç çoxcuman kimi sadəcə ağrıkəsicilərdən başqa ciddi ağrıkəci dərmanlar aptekdən verilməyəcək. Hıh. -hı professor, bəs yaxşı sümüyə, yaxşı can sağlamlığına, onurğaya və vücuda sahib olmaq üçün insanlar nə etməlidir? Ən i̇nsanlar vacib insanlar ən vacib hər şeydən əvvəl sağlam həyat tərzi, zərərli faktorlardan uzaqlaşmaq. Bu nə deməkdir? Xüsusilə nikotin çox ciddi oynaq xəstələrini meydana gəlməsinə səbəb ola bilər. Eyni ilə digər qida maddələrinin qəbulu, deməli sağlam qidalarla qidalanmaq lazımdır zərərli faktorlardan uzaq olmaq lazımdır. Kontrolsüz, həkim nəzarəti olmadan dərman preparatlarının qəbulundan uzaq olmaq lazımdır. Hökmən dərman həkim tərəfindən təyin olunur və xəstə e, deməli nəzarətə alınır. Kontrolda olan xəstələrdə həmişə müalicə effektiv olur. Yəni xəstənin müalicəsində ağrılışmalar az rast gəlir və yaxud olmur. Aminamki həyatınızda kifayət qədər mütaliə etmişisiz. İnsan sağlamlığı ilə bağlı ə, ən doğru hesab elədiyiniz fikir hansıdır? Sağlamlıq insan üçün nədir? Sağlamlıq insan üçün xoşbəxtliyin apogeeyidir, zirvəsidir. Əgər sağlam insan deyilsə, o heç vaxt xoşbəxt ola bilməz. Bax belə gözəl bir aforizmin sonunda sağollaşıram professorlar. Çox sağ olun, gəldiyiniz üçün. Hörmətli izləyicilər, xatırladım ki, qonağımız Azərbaycan Tibb Universitetinin Daxili Xəstəliklər kafedrasının professoru, tibb elmləri doktoru, Azərbaycanın əməkdar elmlər xadimi və Azərbaycan reumatologiya assosiasiyasının sədri professor Sahib Musayev idi. Hər birinizə sağlam can arzu edirəm. Həkimlərin nəzarəti olmadan isə heç vaxt heç bir dərmanı qəbul etməyin. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.